Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün Nikos Ayağı kimi tanınan blogger Nicat Şakirlinin cinayet işi üzrə məhkəmənin hazırlık iclası keçirilib. Unikalın əməkdaşı Nicat Şakirlinin məhkəmədən çıxdığı anı əks etdirən görüntüləri lentə alıb. Nikos Ayağı Range Rover markalı avtomobilinə əyləşərək məhkəmə binasının qarşısından uzaqlaşıb.